Советского Союза должен быть расстрелян! Gece sakit, düşüncem sakit değildir fakat gözlerimin önünde canlandı bir hakikat. Hayalim enginlere o kadar yükseldi ki, bana öyle geldi ki, ilk defedir kainat dünyanın sellerinde çalkalayan bizim hayat. Ah, mən gündən günə bu gözəlləşən, işıqlı dünyadan necə əl çəkim? Bu yerlə çarpışan, göylə əlləşən, dostdan, aşinadan necə əl çəkim? Mikail, artıq Hüseyin Cavid də xalq düşmənidir. Bir-iki günə gülləliyəcəklər. Deyirəm, bəlkə Cavidin əleyhinə nəsə bir-iki kəlmə yazasan, heç olmasa səni xilas edəyərik. Əgər mənim sağ əlim Cavidin əleyhinə nəsə yazsa, sol əlimdən onu kəsib tullayaram. Çox sağ ol, Dilbər xanım. Yanır ocağım, yanır külüm, kalacağım.